Tam 102 il öncə Qafqaz İslam Ordusu, Nuru Paşa komandanlığında Qafqaz İslam Ordusu Bakını daşnaq bolşeviklərdən azad elədi. Tam 102 il öncə bu torpaqlar növbəti dəfə işğalçıdan azad olundu və bu gün həmin tarixdən bizi tam 102 il ayırır. Bakının ən uca nöqtəsində Anadolu əskərinə qoyulan abidəni Milli Hərəkatçılar Birliyi olaraq, onun üzvləri olaraq, gənclər olaraq ziyarət edirik. Ziyarətimizin əsas məqsədi bir daha Qafqaz İslam Ordusuna, Nuru Paşaya, Mürsəl Paşaya, Xəlil Paşaya və Bakının azad olunması uğrunda, Şamaxının, Salyanın, Kürdəmirin, Göyçayın azad olunması uğrunda şəhid olan 1132 Anadolu əskərinə olan vəfa borcumuzu təzələməkdir. Bugün dünyanın müxtəlif ölkələrində olan Milli Hərəkatçılar Birliyinin üzvləri qeyd etdiyimiz bu tarixi qeyd edirlər. Biz də Bakıda hörmətli Aydın bəy ilə bərabər, əziz dostlarımızla bərabər, gənclərlə bərabər bax müşahidə etdiyiniz türk bayraqlarının kölgəsində Anadolu əskərini ziyarət edirik. Ruhları daim şad olsun. Mən istəyərdim ki, Aydın bəy bu haqda, yəni bugünkü ziyarətin mənası haqda, bugünkü ziyarətin önəmi haqda fikirlərini açıqlasın. Buyurun Aydın bəy. Təbii ki, 15 sentyabrla bağlı çox geniş danışmaq olar, amma Ürfət bəy kifayət qədər məlumat verdi. Bugün ayın 14-üdür. Tarixdə də belə bir şey var ki, Nuru Paşa məhz 14-ü gecə saat 2-də öz qoşunlarına əmrini verib ki, bu məsələlər həll olunsun və Bakı işğaldan azad olunsun. Biz də Milli Hərəkatçılar Birliyi olaraq həm Şəhidlər Xiyabanını ziyarət elədik, həm Türk Şəhidliyi deyilən buranı biz ziyarət elədik, dualar oxuyuruq. Digər tərəfdən də məqsədimiz eyni zamanda Qafqaz İslam Ordusunun şərəfinə Bakıda bir görkəmli yerdə bir abidənin qoyulmasıdır. 15 sentyabr adının Bakının böyük küçələrinin birinə verilməsi məsələsidir. Sonra Nuru Paşanın özünə bir heykəl qoyulmaq məsələsini, digər tərəfdən də 15 sentyabrı milli bayramlar sırasına, Azərbaycanda milli bayramlar sırasına daxil olmasını istəmişik və bunun üçün də bura yığışmışdıq, amma müəyyən səbəblərdən o plakatlarımızı biz göstərə bilmədik. Amma bu haqda məlumat və elan vermişik və biz tələblərimizlə istərləyik və istəyirik ki, qoyduğumuz bu 4 tələb Azərbaycanda Azərbaycan dövləti tərəfindən həyata keçirilsin. Bu qədər. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. İnşallah Qarabağımızı da azad etmək istiqamətində işlərimiz yəqin ki yekunlaşmağa doğru irəliləyir. Bunu da millətimiz görür. Allah hamıya kömək olsun. O cümlədə də millətimizə, dövlətimizə. Təşəkkürlər Aydın bəy. Ziyarətçilərimizi türk bayraqlarını müşahidə edirsiniz. Nə mutlu türküm deyən. Eşq olsun. Sanırı türkə yar olsun. Quran ellər var olsun. Milli Hərəkatçılar Birliyinin gəncləri bugün Anadolu əskərini bax bu şəkildə türk bayraqları ilə ziyarət edir. Var ol Əcdad, var ol. 1132 Anadolu əskər və zabitinin ruhu daim şad olsun. Amin.